Elili bura Emin Ağayevi, BP Azərbaycan, mobil kranların istifadəsi zamanı təhlükəsizliyi haqqında çıxışı. Teşekkür ederim. Herkesi hoş gördük. Mən Emin Ağayev, düz-düzalda eləkənlərin əksəriyyətini tanıyıram. Bəzilərin əyani, bəzilərin qiyabi. Təxminən 15 ildir ki, BP şirkətində çalışıram. Hal-hazırda yük qaldırma əməliyyatlarına məsulam. Bugünlərlə bölüşmək istədiyim mobil kranların istifadəsi zamanı yarana biləcək təhlükələr və bizim bu təhlükələrdən qaçmağımız, yollarımız. Çox yaxşı haldır ki, bugün burada əyləşənlər bir çox şirkətlərin aparıcı şəxsləridir. Yəni, ya rəhbər şəxsləridir, ya da rəhbər şəxslərdən sonra ikinci adamlardırlar. Niyə bunu qeyd edirəm? Çünki çıxışlardan da gördük, məndən sonra çıxış edəcək yoldaşlardan da təxminən bilir nədən danışacaqlar. Nəticə əldə eləmək üçün, elə məhz bu kontingent lazımdır. Yəni, hamı gəlir, danışır, sağ olsunlar. Danışanlar hamısı da kifayət qədər sənayədə öz sözlərini demiş adamlardır, böyük təcrübəyə malik olmuş adamlardırlar. Amma sual budur ki, biz nə qazandıq? Yəni, qulaq asan kontingent nə qazandı? Və yaxud da işimiz nə qazandı? Sənayemiz nə qazandı? Azər müəllim çıxış elədi, əmək müfəttişliyinin nümayəndəsi idi. Çox, çox dəyərli məlumatlar verdi, hansı ki, həqiqətən də bunlar bizə lazım məlumatlar idi. Amma məsələ budur ki, öyrənə bildikmi, biz tətbiq eləyə biləcəyikmi öyrəndiklərimizi? Dünya təcrübəsində və Azərbaycan reallığında da bu kimi hadisələr baş verir. Ölümlə nəticələnən və yaxud da nəticələnməyən. Bugün çalışaq ki, bir az istiqamətimizi götürək o istiqamətdə, gördüklərimizdən, eşitdiklərimizdən və oxuduqlarımızdan danışaq. Amma danışdıqlarımızı kağız üstünə çevirək və tətbiq eləyək. Onda inanıram ki, sənayemiz mütləq qazanacaq. Nədən danışacaq? Əvvəl kranlar haqqında bir təqdimat eləyəcəyik, yəqin üstə çox dayanmayacaq. Hamı təcrübəlidir, hamı görür, hamı bilir. Aksidentlər, hansı hadisələr ümumiyyətlə statistikada daha çox olur, ondan danışacaq. Əsas məsələmiz. Üstə dayanmaq istəmirəm. Bu cədvəldə nə göstərir? Kranlar ümumiyyətlə özlərində əsas üst dəyişikliyi hiss elətdirir. Radius dəyişikliyi, hündürlüyü dəyişikliyi və bucaq dəyişikliyi. Bunların hər biri kranların işinə birbaşa təsir edən faktorlardır. Yəni, istənilən vaxt kranlarla işləyəndə bu üçünə mütləq diqqət eləmək lazımdır. Çünki bunların dəyişikliyi işimizə, təhlükəsizliyimizə təsir edən faktor olacaq. Bu slaytda gördüyünüz kimi, əsas məsələ risk assessmentdə qeyd olunmalı, işimizdə qeyd olunmalı məsələ budur ki, biz radiusu artırmağın tərəfdarı deyilik. Biz radiusu azaltmağın tərəfdarıyıq. Ümumiyyətlə, kranda radius azaltdıqca kranın yük götürmə qabiliyyəti çoxalır. Kranın yük götürmə qabiliyyəti çoxaldıqca və biz təhlükədən uzaqlaşmış oluruq. Ona görə iş vaxtı kranla hər hansı radius artıracaq əməliyyat olunmasına icazə verilmir. Aydındır. Əgər statistikaya baxsaq, baxarıq ki, demək, 88.4% ümumiyyətlə, kranla bağlı olan insidentlərin 88.4%-ində ölüm qeydə alınır. Nə vaxt? Hündürlükdə əgər diqqət alınmasa risklər, yüksək gərginlikli kabelləri olsa. Yəni, bu qədər təhlükəlidir. Mütləq və mütləq mobil kranların istifadəsi zamanı overhead abstraction, yəni hündürlükdə olan maniyyələr haqqında mütləq və mütləq qeyd eləmək lazımdır. Bilirsiniz, niyə qeyd eləmək lazımdır? Biz niyə qeyd eləyirik bunu? Biz bunu qeyd eləyirik ki, şəxsdən asılı olmayaq, operatordan asılı olmayaraq. Çünki operatorlar, yəqin ki, hamı sənayədə görür də, yaşlı-yaşlı adamlardırlar, 30 il, 40 il təcrübələri var və onlar elə bilirlər ki, hadisə bunların başına heç vaxt gəlməyəcək. Çünki artıq çətinlik onlar üçün adiləşib. Hadisənin özü də onlar üçün adiləşib.
Mən neçə ildir belə işləyirəm, olmayıb. Mütləq olacaq. Biz onu yazsaq ama sonra onu işdən əvvəl danışsaq əgər, mütləq bu baş verməyəcək. Növbəti ikinci yerdə duran, statistikaya görə ikinci yerdə duran kran hadisələri zamanı, ölüm hallarına görə dünya statistikasıdır biləsiniz, amma 2016-cı ildir. İkinci yerdə duran yüklə toqquşma deyilə bu tipli statistikalardır. Burada əsas məsələ yük qaldırma avadanlıqlarının fail olması, yəni sıradan çıxması və yaxud da zədələnməsi, avadanlıqların özlərinin zədəli istifadə olunması, düşə bilən əşyalardan qorxmamaq, yəni qiymətləndirməmək bu kimi riskləri və bir də ambalans yüklər. Ambalans yükləri düzgün hesablamamaqdan irəli gələn hadisələrdən baş verir. Həmin statistikada tok vurma 39%, ölümlə nəticələnən 21%. Fikir verirsiniz, burada yazılıb assembly, disassembly. Quraşdırılma və sökülmə. Quraşdırılma və sökülmə ya işin əvvəlində olur, ya işin sonunda olur. İşin əvvəlində və sonunda hadisənin baş vermə ehtimalı iş vaxtı baş vermə ehtimalından daha yuxarıdır. İşin sonunda tələsirik, işin əvvəlində heç kim gəlməyib. Diqqətdən yayınır. Fokusdan yayınan hadisə mütləq bədbəxt hadisə, demək, balaca hadisə bədbəxt bir hadisəyə gətirib çıxardacaq. İndi biz növbəti slaytlarda çalışacaq ki, bu halda, bu barədə balaca danışaq. Həmin statistikadır, üstündə dayanmayaq, vaxtımız çox sürətlə azalır, bayaq qeyd edilətləri kimi. Torpaq məsələlərinə gələndə, əgər torpaq haqqında dəqiq informasiyamız yoxdursa, ümumiyyətlə, məsləhət görülmür orada iş görmək. Məsləhət görülmür ki, kran əməliyyatı olunsun. Amma ümumiyyətlə, Azərbaycan üçün götürülmüş bir orta rəqəmlər var. Orta rəqəmlər hansıdır? 5 torpaqlar üçün, yəni qaya tipli torpaqlar üçün 40 ton götürülür, hər kvadrat metrə düşən bərklik. Gilli torpaqlar deyək də, normal Bakı torpağı, amma torpaq 10 ton götürürlər kvadrat metri, yumşaq torpaqlarda 4 ton götürürlər kvadrat, 1 ton, 1 kvadrat metrə düşən məsafə. Bərkidilmiş istifadə olunan torpaqlar üstündə həmişə maşin, texnika istifadə olunan yerlərdə 15 ton götürürlər və beton üçün 50 ton götürmək daha məsləhətdir. Daha məsləhətdir. Yəni biz bu şirkətlər burada oturublar və trening kampaniyalarından nümayəndələr görürük burada. Öz işlərində və dərs kesilən məqamlarda bu rəqəmlərdən istifadə olunmasını təklif eləyirik. Təklif eləyirik. Çünki biz də bundan istifadə eləyirik və bunu da özümüzdən hesablatdırmamışıq. Bunu da mütəxəssislər cəlb eləmişik və bu rəqəmlər də oradan alınma rəqəmlərdir. Altriggerlərlə bağlı çox vacib bir neçə məqam demək istəyirəm. Kranın köməkçi ayaqları. Bunun adı altrigger, ingilisində deyirlər, elə belə də deyək ki, başa düşülən olacaq yəqin ki. Altrigger torpağa batma ehtimalı var. Altrigger torpağa batma ehtimalı artıq kranda aşma təhlükəsini yaradır. Məsələn, mən sahələrdən olan əməkdaşlarım, niyə 15-20 ildir ki, mən bu küçələrdəyəm? Demək olar ki, bazarda əksər lifting və HC mütəxəssislərini tanıyıram və onlarla elədiyimiz söhbətlərdən başa düşürük, görürük ki, kran operatorları altriggerdə olan pinlərin taxılmasını əleyhinədirlər. Mütləq və mütləq kimsə onların başını üstə dayanmalıdır. O pinləri ora məcbur taxdırmalıdırlar. Dərk eləmədikləri bir şey var. 20 ildir kran sürürəm, bir dəfə taxmamışam. Nə olacaq? Mən indi deyim nə olacaq. Demək, kranın altriggerləri, həmin o köməkçi ayaqları hidravlik silindrlə işləyir. Kran istehsalı zamanı həmin silindrlər yalnız və yalnız o ayağın çıxışına hesablanıb. Əlavə 1 kilogramda yük götürmək qabiliyyəti yoxdur, saxlamaq qabiliyyəti yoxdur. Aydın, əməliyyat zamanı torpaq bir damcı batdı, 5 cm. Kranın balansı pozuldu. Kranın balansı pozulanda həmin altriggerə düşən qüvvə
artmağa başlayacak birinə. Artmağa başlayan kimi o yığılacak içeri. Təsəvvür edirsiniz ne olacak? Heç nə, kran açacak. Balaca bir məsələdir. 50 ildir bazarda kran sürən şəxsin təcrübəsində aşmaq kimi bir hal olmayıb və bir dəfə də vurmayıb. Amma aşacaq mütləq, bir gün aşacaq. Torpağı da boşluq olan kimi 5 cm fərq eləyən kimi kranın balansı pozulacaq. Balansı pozulan kimi o kran aşacaq. Aşıb da. Aşıb da. Torpaq məsələsi çox vacib məsələdir, yenə dediyim kimi. Yaxşı olar ki, mütəxəssislər ağır maşınların qurulmaması, kranların qurulmağından əvvəl mütəxəssis torpağı hesablasınlar. Hər kvadrat metre düşən torpağın bərkliyini hesablasınlar və əvvəldən nəzərə alsınlar. Orada nə idi? Birə bərabər idi. Kran, ona görə də kranafşiklərin elədikləri kəşflər bizim üçün təhlükəlidir. Lotçartda yazılıb ki, həmin o qiymətləndirmə kağızında yazılıb ki, bu radiusda bu kran qaldıra bilər 900 kilo. Kranafşik təzə bir ideya tapıb. Bizim sahələrdən birində işləyən kranafşik. Əgər mən bağlasam kranın radiusunu, arxa ayağının üstündən götürsəm, ağırlığı bir ayağa salsam, o lotçartdakından çox şey qaldıracam. Problem birisi sardadır. Problem oradadır ki, onlar maşını adamla dəyişik salırlar. Düzdür, kran orada alarım verməyəcək. Amma niyə verməyəcək? Çünki kranın beyninə yazılmış proqramda olmazları göstərib. Onu yazan şəxs bizim kimi fikirləşə bilmir. Onu yazmayıb. Kran onu başa düşmür sadəcə olaraq. Yəni bu kəşflərdən çıxmaq lazımdır. Bu kəşflərdən qaçmaq lazımdır. Cədvəl nə göstərirsə, onunla hərəkət eləmək lazımdır. Yenə gəldik, Altrigger-dən danışıq çıxdıq həmin onun üstünə. Düzgün açılmalıdır, pinlər taxılmalıdır. Düzgün açılmayanda pinlər taxıla bilmir, ümumiyyətlə. Açılmalıdır, pinlər taxılmalıdır. Altrigger-in cidrosilindirlərinə əlavə naqustika verməmək lazımdır. Və əsas böyük məsələlərdən biri də kranın səviyyəsini, quraşdıran vaxt səviyyəsini diqqət eləmək lazımdır. Balaca bir problemdir. Harada böyük bir hadisə yarada bilər? 100 yaxınlaşanda nə olur? Radius balacalaşır. Əladır. Balacalaşan gələn yük dalada qayıdacaq. Radius böyüyəcək. Radius böyüyən kimi kranın yük ötürmə qabiliyyəti düşür aşağı. Təsəvvür edirsiniz, biz kranın gücü qədər yük ötürmüşük. Yerlənən yükdə kranın yük ötürmə qabiliyyəti düşəcək aşağı. Daha doğrusu, düşəcək əsələ yükümüz olacaq ağır. Ağır olan kimi, bayaq düstürdə göstərdiyimiz 1.4 əmsalından aşağı düşəcək, baxır indi nə qədər düşəcək. Böyük bir rəqəm alınan kimi kran aşacaq. Bu saatı bura pis yerə qoyublar. Bütün adamın fikri gedir ora, çatdıra bilməyəcəm deyə-deyə fokusu dəyişdirir. Demək, side loading, yəni ətrafdan ətrafa dartmaq, yenə burada həmin yükün, asılmış yükün hərəkətindən gedir söhbət. Hansı ki, icazə verirsə, boom failura, oxun demək, failur sözün başınızı tərcümə elədik. Sıradan çıxmağına səbəb olacaq. Bundan sonraki əsas məsələ, mən dayanmaq istədiyim sonuncu bir dəqiqəni diqqət gətirmək istədiyim məsələ budur. Shock loading məsələsi. Shock loading məsələsi çox diqqət olmalı məsələdir. Və inandırım sizi ki, sənayemizdə heç kim bu məsələ ilə məşğul olmur və riskləri qiymətləndirmirik. Və bu da başımıza gələcəkdə bilirənə hər hansı bir hadisəyə səbəb olacaq mütləq. İndi dəvət edirik bura Çingiz Salaxovu BP Azərbaycan hadisələrinin araşdırılması. Axşamınız xeyir olsun. Burada olmağıma çox şadam və ilk növbədə Anara və bütün təşkilatçılara öz minnətdarlığımı bildirirəm. Çingiz Salaxov qeyd olunduğu kimi BP-də çalışıram. Artıq 20 ildən yuxarıdır. Hal-hazırda bu fövqəladə hallar üzrə şöbədə çalışıram, amma çalışdığım müddət ərzində, bu 20 il ərzində kifayət qədər bədbəx hadisələrin, yəni baş vermiş hadisələrin araşdırılmasında, onların kök səbəblərinin tapılmasında yəni iştirak eləmişəm. Mən fikrim yoxdur slaydlardan danışmaq və çalışacağım, yəni bunu orada sadəcə olaraq qeyd etmişik. İlk növbə, ilk öncə mən nəyi bilmək istərdim? Çünki fasilədə mən soruşurdum, bildiyim qədər burada əyləşən insanların çoxu, yəni rəhbər işçilərdir. BP-də daxil olanmaqla və podratçı şirkətlər hal-hazırda
bəzi beynəlxalq qaydalara, beynəlxalq tələblərə və yerli tələbləri nəzərə alaraq bir çox prosedurlar, planlar yaradır, prosedurlar yaradır və onları tətbiq edir. Okay? Tətbiq edir, amma biz öz təcrübəmizə baxsaq, yəni history, tarixə baxsaq, təəssüflər olsun ki, bədbəxt hadisələr baş verir və bir çox hallarda biz hətta müşahidə edirik ki, görürük ki, şahidə oluruq, baş vermiş hadisələr təkrarən baş verir. Okay? Ona görə bugünkü prezentasiyada üç əsas elementdən mən qısaca olaraq danışmaq istəyərdim. Timer-ı qoysanız yaxşı olardı, yəni görüm. Reporting, insidentlərin məruzə olunması, baş vermiş hadisələrin müşahidələrin məruzə olunması, bu çox mühüm amillərdən biridir. Və nə üçün bunları biz məruzə etməliyik, bunların araşdırılması üçün? Başa düşək ki, bu insidentlər, bu hadisələr nəyə görə baş verib? Nə üçün bunu araşdırırıq? Yəni, daha ciddi hadisələrin qarşısını almaq üçün. Okay. Bir çox hallarda təəssüflər olsun ki, müşahidə edirik ki, aşağı necə deyirlər, ciddilikdə olan hadisələr baş verdikdə biz onlara kifayət qədər diqqət yetirmirik. Reportingin yaranması üçün də məruzənin edilməsi üçün də əlbəttə ki, həmin o mühiti yaratmaq lazımdır şirkətdə, təşkilatda. Həmin o mühitin yaradılmasında da rəhbər işçilər birbaşa rol oynamalıdır. Mühiti yaratdıqdan sonra İşçilərə göstərmək lazımdır ki, bu məruzəni biz nəyə görə edirik və buradan əldə etdiyimiz gəlir nədir? Bir şirkət olaraq. Biz də buradan nəyi öyrənirik? Əgər biz bunları göstərməsək işçilərimizə, əmin olun ki, yəni məruzələrin sayı hər hansısa bir, necə deyərlər, etapda sayı artarsa, sonra onun sayının aşağı enməsinə şahidi olacaq. Okay. Bir müşahidə də var, praktikada mən bunu görmüşəm. Hər hansısa bir şirkətlə danışırsan, deyir ki, məndə bu il ərzində sıfır insident olub. Görün, mən necə işləyirəm. Bu inanılmazdır. Əgər biz haradasa çalışırıqsa, 10 nəfər, 15 nəfər, 20 nəfər, 50 nəfər çalışırsa, bu ola bilməz ki, orada hansı bir hadisə baş verməsin. Mən orada sual verirəm ki, həqiqətən mi, nə baş verir ki, nə necə deyərlər, mühitdə bizim işçilər çalışır ki, həmin o insidentlər, baş vermiş hadisələr report olunmur. Və bunların qarşısına alan bir neçə faktorlar var. İşçilər qorxa bilər, onun xeyrinin nə olmadığını, yəni əldə olunacaq bir xeyrinin başa düşməməyi, nə üçün bunlar olunur? Normal sistemin yaradılmamağı, yəni mən bunu gedim, haradan bunu məruzə edim, necə bunu qeyd edim və yaxud da çox bir complicated, yəni mürəkkəb bir sistemin yaradılması. Bunlar hamısı faktorlardır ki, hamısı faktorlardır ki, məruzənin baş vermiş hadisələrin məruzə olunmamasına birbaşa öz təsirini göstərir. Okay. Həmin bu mədəniyyəti, həmin bu mədəniyyəti, yəni məruzə olma mədəniyyətini yaratmaq lazımdır. Quality investigations. Biz deyə bilərik ki, bir şey də mən qeyd edim reporting tərəfindən, məruzə olunma tərəfindən. Bir balaca orada da ehtiyatlı olmaq lazımdır. Çünki biz bunu praktikada görmüşük. Biz insanları motivasiya etməliyik ki, report olunsun, amma bir rəhbərlik kimi də həmçinin baxmalıyıq ki, yəni bunların düzgün klassifikasiya olunmağına nə insidentdir, nə müşahidədir. Yəni mən hara öz vaxtımı sərf edirəm ki, oradan mən nəyisə öyrənim. Əgər oradan öyrənilən bir şey varsa, mən ona öz vaxtımı, resursumu təhkim eləyim. Quality investigations. Bu bizim üçün çox vacib anlardan biridir. Və quality, keyfiyyətli investigation əldə etmək üçün tək bir nəfərə HAC-yə deməklə ki, ya da bir nəfərə deməklə ki, ged bunu investigation elə, inandırım sizi, ondan heç bir keyfiyyət əldə etmək olmayacaq. Ona görə keyfiyyətli investigation istəyiriksə, düzgün istiqamətləndirilməli komanda, lazım mütəxəssislərin təyin olunması lazımdır,
həmin o hadisənin araşdırılması üçün və rəhbərlik, yenə də gəlirəm rəhbərliyə, rəhbərlik ownership, yəni bunu öhdəçiliyini göstərməlidir. Okay? Əgər hadisə baş verirsə və rəhbərlik öz öhdəçiliyini göstərmirsə, investigation, yəni tədqiqat başlayandan sonuna qədər öz öhdəçiliyini göstərmirsə, orada biz keyfiyyətli investigation, yəni tədqiqat reportu əldə edə bilməyəcəyik. Burada dəvət eləyərdim Eldar Şükürovu, CCS, o bizə ətraf mühit haqqında danışacaq. Hər vaxtınız xeyir olsun. Mən özümü təqdim etməyəcəm. Yəqin ki, mənim haqqımda orada məlumatlar var. Bugünkü amma mövzumuz ətraf mühitin davamlılığı haqqında mövzu olacaq. Mövzuya əsas hissəyə keçməmişdən öncə istərdim ki, bir video animasiya var. Hər birinizi dəvət edirəm, izləyək, sonra söhbətimizi davam edərik. Yəqin ki, videodan ümumi vəziyyət anlaşıldı və mövzumuz da yəqin ki, aydındır. Mən nəyi demək istərdim? Bir çox mənbələrdə biz rast gəlirik, artıq internet mənbələrindəki ətraf mühit, yer kürəsi bizim evimizdir. Yəni, bu sözə çox tez-tez rast gəlirik. Ancaq mən qeyd eləmək istəyirəm ki, bəzən belə hallar olur ki, çox təəssüflər olsun ki, biz ətraf mühiti yer kürəsindəyik ki, öz evimiz, hətta digər canlıların yaşayış məskəni kimi də dəyərləndirmirik. Yəni, videodan baxanda bizə məlum oldu ki, yəqin ki, siz də nəzər yetirdiniz, orada bir neçə yaşayış məskəninin artıq məhv olmasının şahidi olduq. Yəni ki, bu ümumilikdə yer kürəsinə insanların, insan fəaliyyətinin verdiyi, belə deyək, dırnaq arası töhfələrdir. Bugün hamı baxıram slaytlar əsasən problemlər haqqındadır. Əməyin təhlükəsizliyi, əməyin mühafizəsi, sağlamlıq üzrə və mən HCC ardıcıllığına fikir versək, axırda, environment axırda gəldiyinə görə bugün mən əsasən ətraf mühit problemlərini axıra saxlamışam. Bir şey diqqətinizə çatdırım ki, əgər doğrudan da yorucudur, həm mən özüm də yorulmuşam, inanıram ki, bugün konferans iştirakçıları hamısı yorğundur. Əgər doğrudan da maraqlıdırsa, bu söhbəti davam edək verilmiş vaxt ərzində, yox, əgər maraqlı deyilsə, dayandıra bilərik. Mənə elə gəlir ki, rəhbərlik Anar müəllim buna icazə verər. Amma əgər qulaq asacaqsa, davam edək. Gedək. Təşəkkür edirəm hamınıza. Bəli, mən bugün ətraf mühit problemləri haqqında danışmaq istəyirəm. Bu slaytda gördüyümüz kimi və bizə bəllidir ki, yer kürəsi özü bir neçə təbəqədən ibarətdir, əsasən 4 təbəqədən ibarətdir. Litosfer, atmosfer, hidrosfer və bir də biosferdən ibarətdir. Litosferdə
ve bütün ümumiyyətlə bu təbəqələrin hamısına mən deyirdim ki, bugün problemler yaşanır. Biz bu problemleri görürük, oxuyuruq, məlumat alırıq ve bugün mən istedim ki, bir daha sizin diqqətinizə bu problemleri çatdırım. Əgər litosferə baxsaq, yer qabığına nəzər yetirsək, biz görəcəyik ki, bu günləri artıq qida təhlükəsizliyi kimi bir problemle rastlaşırıq. Nəyə görə? Çünki litosfer öz xidmətlərin yerinə yetirə bilmir. Səbəbi də ki, burada olan yəni torpaq qatının deqradasiya olması, istər təbii proseslər nəticəsində, istərsə də insan fəaliyyəti nəticəsində burada baş verən deqradasiya, torpaqda baş verən deqradasiya artıq qida çatışmamazlığına gətirib çıxardır. Problemdir bu qlobal miqyasda və bir də yerli miqyasda bu artıq təsdiq olunmuş bir problemdir ki, bu da əsasən iki sahəni əhatə edir. Birincisi, ozon təbəqəsinin nazilməsi. Biz bilirik ki, stratosferdə, atmosferin stratosfer qatında ozon molekullarından ibarət olan bir təbəqə var və bu təbəqə günəşdən gələn ultrabənövşə şüaların deməli, yer səthinə gəlib çatması və burada mövcud olan canlılara deməli, mənfi təsir göstərir. İkinci məsələ, atmosferdə baş verən, yəni atmosferin troposfer qatında baş verən istixana effekti yaradan qazların miqdarının artmasıdır. Yəni bu qazlar təbiətdə var və təbii proseslər nəticəsində artıq atmosferdə formalaşır. İstər azon olsun, azon molekulları olsun, istərsə də digər istixana effekti yaradan qazlar təbii proseslər nəticəsində formalaşır. Lakin insanların təbiətə müdaxiləsi və texnologiyanın orta gündəmə gəlməsi bu kimi yəni proseslər artıq atmosferdə olan bu qazların qatılığının artmasına gətirib çıxardır ki, bugün biz bu problemlərlə üzbəüz qalmışıq. Digər bir problem su çirklənmələri ilə bağlı olan problemlərdir. Burada da bildiyimiz kimi yer səthinin deməli əhatə edən su 97% duzlu sulardır. Onlardan 2,5-3% qədəri deməli içməli sulardır ki, bunlardan da insanların yalnız 1%-nə deməli çıxışı var. İnsanlar onun 1%-dən istifadə edə bilir. Və digər bir məsələ biosfer qatında baş verən problemlərdir. Burada da biomüxtəlifliyin tükənməsi. Çünki insanların fəaliyyətinin nəticəsində biosferdə bildiyimiz kimi canlıların yaşadığı bir təbəqədir. O fərqi yoxdur, atmosferdədir, su təbəqəsidir və yaxud da litosferdir. Hər halda, hər hansı bir canlı orqanizmlərin bu təbəqələrdə yaşadığı yerlər ümumiyyətlə biosfer adlanır. Və biosferdə baş verən proseslər ondan ibarət ki, burada bitki və heyvan növlərinin sayları azalmaq üzrədir. Və bu bitki və heyvan növlərinin sayının azalması artıq biosferin özünün servislərini, xidmətlərini yerinə yetirməkdə problem yaradır. Bəs bu qədər. Bu təbəqələrdə baş verən problemlərin əsas səbəbi nədir? Əgər slaydın mərkəzi hissəsinə baxsaq, yeni bir təbəqə var. Buna da antroposfer təbəqəsi deyirik. Yəni insanların əmələ gətirdiyi bir təbəqə var ki, bu təbəqə yəni formalaşır təbii resurslar hesabına. Yəni bütün bu digər 4 təbəqədə adlarını çəkdiyimiz təbəqələrdə olan təbii ehtiyatlardan insanlar istifadə edərək öz təbəqəsini yaradır və onu qeyd etmək istəyirəm ki, nə qədər ki bu təbəqə inkişaf edir, nə qədər ki insanların yaratdığı təbəqə gözəlləşir, zənginləşir, o qədər bu digər təbəqələrdə azalmalar, deqradasiyalar baş verir. Biz ardıcıl izləyə bilərik. Əhalinin sayının artması bu problemlərin yaranmasının əsas səbəblərindən biridir. Digər məsələ olur ki, təbii resurslardan həddindən artıq istifadə olunması. Yəni, təbii ehtiyatlardan həddindən artıq istifadə olunması burada deqradasiyanın baş verməsinə gətirib çıxardır. Biraz üzr hesab edim, mən bir bazı su için deyəsən bronx. Əsas burada nəyi qeyd eləmək istəyərdim? Bütün bu bazar qiymətlərinə istənilən, göstərilən xidmətlərin və məhsulların üzərinə ekoloji qiymətlərin əlavə olunmaması. Yəni nə qədər ki bu ekoloji qiymətlər bazar qiymətlərinin üzərinə gəlməyəcək. Yəni insanlar daha çox israfçılığa yol verəcək, daha çox bu təbii resurslardan istifadə edəcək. Digər bir məsələ qeyd eləmək istəyirəm ki, burada axırıncı və ən vacib məsələ odur ki, insanların təbiətin necə işləməsi haqqında həddindən artıq məhdud məlumatları var. Yəni insanlar ümumiyyətlə təbii proseslər necə baş verir, təbiətdə hansı proseslər baş verir, o barədə kifayət qədər məlumatı yoxdur.
əhalinin artması ilə bağlı qeyd eləmək istərdim ki, Birləşmiş Millətlər Təşkilatının deməli sosial və iqtisadiyyat işləri üzrə şöbəsinin verdiyi məlumata görə 2015-ci ildə əhalinin sayı 7,3 milyard, deməli 2030-cu ildə bu rəqəm 8,5 milyarda və gördüyünüz kimi 2100-cü ildə isə artıq bu rəqəm 11,2 milyarda çatacaq və bu da öz növbəsində onu göstərir, sübut edir ki, əhalinin artmağı təbii ehtiyatlara ehtiyacın artmasına gətirib çıxardır və nəticə etibarilə atmosferdə karbon qazının qatılığı artmağa başlayır. Bu slaytda gördüyünüz kimi sənayedən əvvəl atmosferdə mövcud olan karbon qazının deməli qatılığı 172, hardasa 300 ppm-ə çatdığı bir anda yer kürəsi buzlaşma dövründən bugünkü dövrə keçibdir və bu onu göstərir ki, sözsüz əgər karbon qazının miqdarı troposferdə az olsaydı, yer kürəsində temperaturun, yəni ki, aşağı düşməsi müşahidə olunacaqdı və ona görə də hardasa troposferdə karbon qazının müəyyən bir miqdarda olması yer səthindəki temperaturun tənzimlənməsinə, bu qaydada qalmasına xidmət edir. Lakin karbon qazının miqdarı artdıqda 2018-ci ilin iyun ayında bu miqdar deməli 411 ppm-ə gəlib çatmışdı ki, bu da doğrudan da həddindən artıq çox bir qatılıqdır və temperaturun qalxması bir dərəcə son illər, yəni bir dərəcə qalxması və nəticə etibarilə temperaturun qalxması sonda yenidən deməli iqlimin dəyişməsi, yəni temperaturun soyumasına gətirib çıxardır. Bu rəqəm 2100-cü ildə hansı konsentrasiyada olacaq, hansı qatılıqda olacaq biz onu bilmirik, amma çox güman ki, bu qədər troposferdə baş verən dəyişiklik, karbon qazının miqdarının dəyişməsi sözsüz iqlim dəyişmələrində ciddi təsirlər göstərəcək. Və nə üçün bu ciddi təsirlər göstərəcək? Çünki bütün canlı orqanizmlər formalaşdığı uzun müddət təkamül prosesində müəyyən bir həddə uyğunlaşıblar və o həddlərdən biri temperaturdur. Əgər temperatur həddi artırsa və yaxud da azalırsa, sözsüz ekosistemlərdə olan canlılar bu mühit şəraitinə tab gətirə bilmir. Yəni, burada istər heyvan, istərsə də bitki növlərinin sayılarının azalması ekosistemlərin arealların kiçilməsinə gətirib çıxardır. Və eyni zamanda buzlaqların sözsüz əriməsi hesabına, deməli, sahil zolağında olan yaşayış mühitlərinin sıradan çıxması və burada deməli ciddi təsirlərlə üzləşmiş oluruq. Və solution nədir, həlli yolu nədir? Burada iki həlli yolu var. Birincisi, ətraf mühiti başa düşmək lazımdır. İlk növbədə bilməliyik ki, ətraf mühit necə işləyir, hansı proseslər baş verir və davamlılığı praktik olaraq tətbiq etmək lazımdır. Qısa olaraq, ətraf mühit necə işləyir? Ümumiyyətlə, ətraf mühit, yəni environment bu ingilis sözdür, amma sözün kökü deməli fransız sözü olaraq environner sözündən götürülmüşdür. Bu da mənası deməli çevrəmiz, ətrafımız deməkdir ki, burada sorğuz İldar müəllim, indi son olaraq söz verilir Anar Məlikova. Mən də prezentasiya deyil, artıq sondur. Son sözümüzlə istəyirəm konfransımızı qapalı ilan edək. İştirakçılarımıza dərin minnətdarlığımı bildirmək istəyirəm. Xüsusi təşəkkür edirəm. Yəni, sabahdan gəlib əyləşdilər. Biz dəvət elədik. Yəni, onlar da dəvətimizi qəbul elədilər. Və bu sahədə, yəni SETEM sahəsində atılan ilk addıma, yəni bu iş konfransda onların da imzası oldu, onların da sözü oldu. Yəni, fürsətim olsaydı, hamının bir-biri əlini sıxıb təşəkkür edərdim. Amma yenə də hal-hazırda burada olanlar və gedənlər hamınıza xüsusi təşəkkür edirəm. Ondan əlavə bu tədbirin baş tutmasında, təşkilatçılıq işlərində, yəni özünüz də hiss elədiniz, yəni biz burada əslində şirkət seçməmişdik. Biz SETEM mütəxəssisləri dəvət etmişdik speaker kimi
Ve bu sahede de yani liderleri, yani qabaqda olan təcrübəsiyle artık müəyyən söz demiş, təcrübə kazanmış insanları dəvət etmişdik. Yani o insanlar ki burada olabilsin, zalda əyləşiblər, indi hal-hazırda və yaxud da gediblər, onlara söz verməyə fürsətimiz olmadı, onların bilik və təcrübələrindən yararlana bilmədik. İlk öncə özür istəyirəm və düşünürəm ki bu axırıncı deyil, yani bu irəlidə də təkrar olunacaq gələcək illərdə. Yani mütləq paylaşaq, əməkdaşlıq eləyək və bu məlumatımız olsun ki biz o adamlardan da yararlanaq. Yani o baxımdan şirkət olaraq daha çox spikerlərimiz BP şirkətindən idi. Təşəkkür edirəm. Yani Zaur müəllim xüsusi kömək elədi ki, bu belə deyək, hüquqi proseslərin keçməsi, işçilərin dəvət olunması, prezenterlərin. Ondan əlavə hər bir prezenter, yəni ki, Rüfət müəllim çıxış eləməsə də, yəni dəstəyinə görə çox sağ olsun, təşəkkür edirəm. Hər birinizə, yəni Emin müəllim, Çingiz müəllim, yəni gündüz səhər danışlar, Şəhla xanım, Zaur müəllim, Emin Mehdiyev, hamınıza xüsusi təşəkkür edirəm. Və digər spikerlərimiz də təbii ki, fərqli mövzularda, bazardığımız qədər aktual topiklərə, aktual mövzulara toxunmağa çalışdıq. Yəni, əmək müfəttişliyindən, sonra Fövqəladə Hallar Nazirliyindən və digər spikerlərin hamısına dərin minnətdarlığımı bildirirəm və çox sağ olsunlar. İnşallah gələcəkdə davamlı olmaq üçün birləşməyimiz, əməkdaşlıq etməyimiz çox yaxşı olardı. Və xüsusən də belə deyə, bu tədbir biraz da meydan oxuyur. Əslində bizə biz artıq günü sona vurduq. Yəni bacardığımızı ortaya qoyduq. Artıq yerli şirkətlərdən çox ricam oldu. Yəni beynəlxalq şirkətlər həmişə nə olur açığı belə deyə, işin həqiqəti, düz səmimiyyəti budur ki, nə olur qaçırıq BP şirkətinin üstünə. Artıq düşünürəm ki, bu tədbirdən yerli şirkətlər də yəni belə deyim, təşəbbüsü öz əllərinə götürsünlər, inisiativ göstərib gələn tədbirlərimizdə xüsusi aktivlik göstərsinlər, iştirak eləsinlər və həm prezentasiyalarda, həm yəni sətəm şöbələrinin nümayəndələrinin iştirakında. Yəni biz sayı məhdud tutmuşduq, çünki korporativ bir konferans idi və ona görə də biz açıq elan vermədik. Təbii ki, müraciətləri onsuz ki çox çətinliklə idarə olunurdu. Yəni ona görə də bizim yəni TCS kollektivində bu işin təşkilində rolu yəni belə deyim, əziyyəti, zəhməti çox oldu. Əziyyət deməyim, zəhməti. Zəhməti çox oldu. Özüm nə bacardım, sələdim. Xüsusən Günel xanım burada çox kömək edib, özü də buradadır. Yəni başından axıra qədər yəni bütün təşkilatlı işlərdə, bütün e-mailların yazılmasında təsəvvürün yüzlərlə zəngə cavab vermişik. Yəni bu sadəcə o arxa fonda olanların zəhmətini qeyd eləmək istəyirəm, ona görə bu şeyləri deyirəm. Və bundan əlavə bütün əməkdaşlarımız, trenerlərimiz, həftəlik iclaslarımız olurdu, həftədə kitabı iclaslarımız olurdu, kimləri dəvət edəcəyik, necə olacaq, hansı prezentasiyalar, nə cür, yəni bu bugün səhər başlayan proses deyil, 2 aydır biz bunu hazırlaşırdıq. Yəni nə qədər bacardıqsa, yəni göz qabağındadır. Düşünürəm ki, yəni xırda para nə səhvlərimiz olsa, gələn illərdə onları aradan qaldıracağıq. Bir daha hamıya xüsusən təşəkkür edirəm. Çox sağ olun və konferansımız artıq bağlı elan edirik. Çox sağ olun, təşəkkürlər.